Əvvəla xoş gördük hər birinizi. Deməli, coğrafiya sözünün mənası yeganə xanım. Geo, yer qrafı yazıram, təsvir edirəm Aha, deməkdir. ilk coğrafiya terminini elmə kim gətiribdi? Eratosfen. Eratosfen barədə qısa, lakonik məlumat verin. Bəli. Eratosfen ilk dəfə yerin kürə formasında olmasını demişdi. İlk coğrafiya anlayışını elmə gətirmişdi. İlk coğrafiya kitabını yazmışdı. İlk coğrafiya haritəsini hazırlamışdı. Ona görə Eratosfen coğrafiyanın atası adlandırılmış. Bir Aha. də ki, yeri müasir ölçülərinə yaxın hesablamalar Yerin vermişdi. müasir ölçülərini, yerin ölçülərini müasir ölçülərə ən yaxın hesablayan alim olmuşdu. Bu da Bəli. doğru qərardır. Vəfa xanım, Ptolomey kim idi bəs? Deməli, Ptolomey, o da geosentrik nəzəriyyəni elmə gətirmişdi. Geosentrik nəzəriyyə də yerin mərkəzdə günəşin, ayın və digər planetlərin yerin ətrafında dövr etməsini deyirdi. Aha, Ptolomey'in xəritəsinin O da Eratosfen'in xəritəsindən üstün cəhəti. aha, üstün cəhəti onda idi ki, dərəcə toru göstərmişdi. Bir də bəzi şəhərlərin koordinatları verilmişdi. Bir de yerin eğriliği nəzərə alınmıştı. Ha, yerin əlliyi nəzərə almışdı. Bu da 15-ci, bu xəritəsi də 15-ci əsrə kimi istifadə olunmuşdu. Aha, Yecane Hanım deyin görək ilk globusu güman olunur ki kim düzəldibdir? Krates Bir şərqdə ilk globusu kimin düzəltdiyi güman olunur? Malus'tu. Ebru İlhan Əliyev. Avropada bəs. Martin Behaim. Azərbaycanda bəs. Nəsrəddin Tusi və Kəlimədin Səması. Yaxşı, Avropada düzəldilən globusu Martin Behaim necə adlandırırdı? Yer alması. Tamamilə doğrudur. Vəfa xanım, dediniz ki, geosentrik nəzəriyyənin banisi Ptolomey idi. Bəs heliosentrik nəzəriyyənin banisi kimdir? Kopernik. Kopernik. Kopernik nəzəriyyəsinə görə? Kopernik nəzəriyyəsinə görə günəş mərkəzdə, ətrafında isə digər planetlər var. Yaxşı deyin görək orta əsrlər dövründə Hindistan Çin ipəyi göz oxşayırdı. Avropadan Çinə Hindistana gedən yol hansı yol idi? Böyük İpək. Böyük İpək yolu haqqında məlumatlar kim verirdi? Marco Marco Polo Azərbaycanda olub yoxsa yox? Olub. Səbəb? Çünki İpək yolu bizim ölkədən keçir. Tamamilə doğrudur. Yecanə xanım, 1492-ci ildə Bəli, Xristofor Kolumb nəyə əsaslanaraq qərb istiqamətdə hərəkətə çıxdı? bəli. Çünki onun yerin kürə formasında olması fikri məlum idi. Xristofor Kolumbun məqsəd nə idi? Hindistana dəniz yolu kəşf eləmək. Aha, Xristofor Kolumb 1492-ci il 10 oktyabr tarixində hara çatdı? İlk dəfə hansı adalara çatdı? West Hind adaları adlandırdığı Bahama adaları, Böyük Antil, Kiçik Antil, Puerto Rico. Aha, Bahama adalarına çatdı. Oradakı ərazini necə adlandırdı? West Yerli əhalini? Hind. Hindular. Tamamilə doğru. Yaxşı, Christopher Columbus Atlantik okeanda hərəkət edərkən nələri kəşf elədi? Şimali Pasat cərəyanı, Sargas dənizi. Bir də West Hind Bəli, bir də West Hind adaları. adalarını. Columbus buranı Hindistan olduğunu sübut elədi. Bəs buranın Hindistan olmadığını kim sübut elədi? Yecanə xanım, buyurun deyin ola. Onun ekspedisiyasında iştirak olunduğunu iddia edən Amerika Vespucci. Tamamilə doğrudur. Kolumbun Amerika de Vespucci'nin şərəfinə bura Amerika adlandırıldı. Alman coğrafyaşünası Vadze Müller tərəfindən bunu bilirik. Düzdür. Kolumbun zəhməti unudulmadı. Amerika qitəsində 3 obyekt demişdim. Hansılardır? Kolumbiya mahalı, Kolumbiya ölkəsi, bir də çayı. Kolumbiya mahalında hara, nə yerləşirdi? Paytaxt Washington. Bəli, Aha, Vəfa xanım, Hindistana dəniz yolunu kim kəşf elədi? Vasco da Gama. Vasco da Gama, neçənci il? 1498-ci ildə. Aferin. Yaxşı, Hindistan dəniz yolunun kəşfi hansı hadisələrin cərəyan eləməsinə səbəb oldu? İpək yolunun elə bir ki, inkişafını ləngitdi. Çünki artıq İpək yolu yəni tamam fərqli yoldan gedilirdi İpək üçün. Aha, yəni İpək yolu öz əhəmiyyətini itirdi. Aha. Sonra? Bir də demişdiniz ki, qul bazarı Afrika qul bazarına çevrilir. Sonra? O da vardı deyəsən. Başqa? Afrikanın cənub hissələri öyrənildi. Aha, Afrikan cənub hissələri öyrənir. Yəni Afrikan cənub hissələrindən keçib Hind okeanına getmişdilər. O da onun üçün Aha, demək yetərlidir. Atlantik ve Hind okeanı arasındakı əlaqə də sübut olundu. Düzdür? Bəli. Yecanə
İlk dünya səyahəti kim elədi? Fernando Magellan 1519-1521-ci illərdə. Aha, Fernando Magellan'ın məqsədi nə idi Vəfa xanım? Hindistan'a dəniz yolunu tapmaq. Tamamilə doğrudur. Bəyəm 1519-cu ildə Hindistan dəniz yolu kəşf olunmamışdı. Olunmuşdu. Sadəcə bu Magellan İspan olduğuna görə şərqə doğru getməli idi. Bəlkə qərbə doğru. Demişdi ki, İspanlar qərbə gedir. Hə, Portuqallar şərqə getməlidir. Tamamilə Bunlar arasında doğrudur. belə bir müqavilə bağlanılıb ki, yəni Portuqallar şərqə, İspanlar qərbə doğru səyahət etməlidir. Yəni 1519-cu ilə qədər Hindistanın dəniz yolu şərq istiqamətdə tapılmışdı. Qərb istiqamətdə tapılmadığı üçün artıq Magellan onu qərb istiqamətdə axtarırdı. Magellan ilk dəfə Sakit Okeanın hansı hissəsindən Sakit Okeana daxil oldu? Qərbindən, şərqindən? Diqqətli olun. Qərbindən, çünki elə bir ki, Cənubi Amerikanın Bəlkə şərqindən. Gitmiş, Magellan boğazı hashtag qarxdırın. Cənubi Amerikanın qərbini nəzərə tutun, Sakit Okeanın şərqindən. Aha. Elə bir Cənubi Amerikanın cənubundan keçib, Magellan boğazını kəşf eləyib, oradan da Sakit Okeana keçib. Aha, Sakit Okeanda uzun müddət tutub orada heç bir qasırğa fırtınaya rast gəlmədiyi üçün onu Sakit Okeana adlandırır. Bəs hansı adalarda həlak olub? Filippin adasında orada yerli əhalinin döyüşdə. Aha, onun səyahətini kim davam etdirdi? Aha, Elkano səyahətini davam etdirmişdi, 18 nəfərlə vətənə qayıdır. 265 nəfərlə də səyahətə çıxıbdı. Yaxşı, bu səyahət coğrafiya elminə hansı böyük töhfələr verdi? Dünyanın kürə şəklində olması sübut olundu. Yəni sübut olundu, aha. Sübut olundu. Vahid Dünya Okeanının mövcudluğu. Vahid Dünya Okeanı mövcudluğu sübut olunur. Aha. Magellan hansı okeanlarda oldu? Magellan Atlantikdən başlayır, sakitə keçir. Atlantikdən başlayır, sakitə keçir. Yəni ki, Hind okeanına əyağı dəymədi. Aha. Yecanə müəllimə, deyin görək, avam Hollandlar dedik. Afrika ətrafında dolanan kimlər idi onlar? Səyyahlar müəllim Afrika. Bəli, Avstraliyanın ətrafında üzr istəyirəm. Bəli, bir də deyə bilərsiniz, zəhmət olmasa sual. Holland səyyahlar kimlər idi Avstraliya ətrafında? William Jansson-dan Abel Tasman. William Jansson, neçənci il Abel Tasman, neçənci il William Jansson nə iş gördü, Abel Tasman nə iş gördü? William Jansson 1606-cı il Avstraliyanın sahillərinə gəlib, ancaq buranı ada hesab eləmişdi. Abel Tasman 1642-ci ildə Avstraliyaya səyahət eləmişdi və o Tasmaniya adasını bir də Yeni Zelandiya adasını kəşf eləmişdi. Tamamilə doğrudur, tamamilə doğrudur. Bəs ona birazdan gələcəm. Vəfa xanım desin görək kartografiyanın banisi. Bir dəqiqə Düzdür, Merkator. Bəli. O yığdığı xəritələri toplu halına gətirib atlas yaratdı. Düzdür. Daha sonra gəldik Avrasiyanın ucqar şərq nöqtəsinə yeganə müəllimə kim çatdı? Semyon Dejenyov 1648-ci ildə. Tamamilə doğrudur. Semyon Dejenyov 1648-ci ildə. Yaxşı, deyin görək Vəfa xanım. Deyin görək 1771-ci ildə 3 dəfə dünya səyahəti elədi. James Cook. James Cook. James Cook səyahətinin nəticələri nə oldu? Nəticəsində, deməli, bu Yeni Zelandiya adasını iki adadan ibarət olduğunu kəşf eləmişdi. Sonra Havay adalarını kəşf elədi. Bir də Sakit Okeanda mərkəzi və qərb adalarını kəşf eləmişdi. Yeni Zelandiya iki böyük adadan ibarətdir. Şimal və Cənub adalarından düzdür. Şimal və Cənub adalarını ayıran boğaz hansı boğazdır? Cook boğazı. Cook boğazı. Cənub adalarının ən hündür zirvəsi hansıdır? Cook zirvəsi. Cook zirvəsi. Yaxşı mı? Yaxşı. Yecanə xanım, deyin görək. Bəli. Yecanə xanım, deyin görək, ikinci kolub kimi adlandırırdıq? Alexander Humboldt. Alexander Humboldt hansı materikin tədqiqində böyük rol oynayıb? Amerikanın. Cənubi Amerika materik. Cənubi Amerika. Cənubi Amerikaya Aleksandr Humboldt hansı botaniklə gəlib? Bon planla bir yerdə. Cənubi Amerikada hansı çayları öyrənib?
Orinoko ve Amazon Yaxşı hansı vulkanları öyrənib? çayları. Cotopaxi ve Chimborazo vulkanları. Bir de Daha sonra ne iş Meksika'da görüb? Ant dağlarının 150 kuruşaqlığını öyrənib. Sonra bitkilərin coğrafi enlik ve şaqlı zonlarlıq üzrə yayılmasını öyrənib. Vulkanları dediği öyrənib. Sonra sahil boyu ve materik daxili fərqləri, iqlimdə olan fərqləri öyrənib. Sonra? Sahil boyu cərəyanların, soğuk cərəyanların sahilə göstərdiyi, iqliminə göstərdiyi təsiri öyrənib. Sonra Peru cərəyanı ikinci adını Humboldt cərəyanı adlandırırıq. Materikin geoloji quruluşunun xəritəsini çəkib ən əsası. Bəli. Materikin geoloji quruluşunun xəritəsini çəkib. Bəli. Tamamilə. Mərkəzi Amerika'da Aha. adaları da öyrənib. Tamamilə doğrudur. Vəfa xanım, desin görək David Livingstone. Bəli. Livingstone Afrika'da olmuştu. Afrika'nın qərbdən şərqə doğru deməli tədqiq eləmişdi. Deməli orada vardı Kongo Zambezi çaylarını, yuxarı axarlarını, Tanganyika göllərini, bir de vardı Victoria şəlaləsi. Zambezi çay üzerinde Victoria şəlaləsini öyrənmişdi. Bəli. Onun səyahətini sonraki illərdə kim davam etdirmişdi? Stanley. Aha. Yecane Hanım, deyin görə bitki coğrafiyasının əsasını kim qoydu? Alexander Humboldt. Vəfa deyə görə okeanoloji elmi nə ilə qoyuldu əsası? İkinizin də mikrofonu açıq olsun. Chimborazo, yox, Challenger gəmisi. Neçənci illər? 1872-76. Aha, Yecane Hanım, torpaq coğrafiyasının əsasını kim qoydu? Okçayev. Vəfa xanım, iqtisad coğrafiya termini elmə kim gətirdi? Lomonosov. Yecanə xanım, deyin, iqtisad coğrafiya termini əvvəzən Avropada bəzən hansı sözü işlədilər? Hansı coğrafiya? Deyim mi? Deyin, Vəfa xanım, deyin. İnsan coğrafiyası. Aha, onda Yecanə xanım desin, görək, hələ Antarktida materikini kimlər kəşf elədi? Fatih Belinsarzev ve Mikhail Lazarev 1820-ci il. Aha, Yecanə xanım desin, görək şimal qütbünü kim kəşf etdi, cənub qütblərini kim kəşf etdi? Şimal qütbünü 1909-cu il Robert Peary, cənub qütbünü 1911-ci il Amundsen, 1912-ci ildə Robert Scott. Orta şərqə səyahət etmiş Vəfa xanım, Rus səyyahı, Qafqaza da səyahət edib. Afanasi Nikitin orta əsrdə orta şərqə səyahət etmiş Rus səyyahı Afanasi Nikitin Qafqaza səyahət etmiş səyyahımız isə Aleksandr Duma Azərbaycanda olub bu məşhur səyyahlar yaxşı Vəfa xanım onda deyin görə 1259-cu ildə Marağa Rəsadxanasında astronomik hesablamalar aparmışdır Nəsrəddin Tusi Yecanə xanım ömrünün 40 ilini səyahətdə keçirmiş 60 min kilometr məsafə qət etmişdir Adı Zeynəl Abdin Şirvani. Hansı ərazilərdə olubdur? Mərkəzi Asiya, Ərəbistan, Hindistan, İndoneziya, Afrikanın şimalında, Sudanın meşə və cəngəlliklərində, bir də ki, Afrikanın canıb səhra ərazilərində qeyd olunub. Aha, tamamilə doğrudur. Vəfa xanım, deyin görək, Abbasqulu Ağa Bakıxanovun üç əsəri və danışdığı hekayələr dırnaq arası. Aha, Gülistan İrəm, Qərbə Kəşflər, bir də Kainatın sirləri. Deməli, kainatın bu heliosentrik sistem haqqında kainatın sirləri əsərində qeyd olunmuşdu. Sonra kəşfi, Amerikanın kəşf eləməsi Qərbə Kəşflər əsərində qeyd olunmuşdu. Bir də Azərbaycan haqqında, Azərbaycanın kitabı haqqında Gülistan İrəm əsərində. Yazmışdı. Yecanə xanım desin görə Azərbaycan relifini kimlər öyrənmişdi? Azərbaycan relifini Budaq Budaqov Müseyev. Vəfadə görə iqlimini kimlər öyrənmişdi? Əmrə Şıxlıskinə Əl Abbas Şəkmədət Sadə. Aha. Yecanə xanım bəs çaylarını? Talir Üstəmov. Xəzər dənizini Vəfa. Demişdiniz, ondan əlavə çayları vardı, təzə deyəsən demişdiniz, Fərdə İmanov. Tamamilə doğrudur. Xəzər dənizini Vəfa. Qasım Gül. Aha, Yecanə de görək torpaq örtüyünü. Torpaq örtüyünü Məmməz Salayev, bir də Həsən Əliyev. Aha, Vəfa xanım desin görək bəs iqtisad coğrafiyasını. Deməli, Hadi Əliyevdir, Hacızadə, bir də Nadir olur. Aha, Yecanə xanım desin...
Yecane xanım desin görək coğrafya filminin vəzifələri hansılardır? Vəzifələri idarə edir, izah edir, proqnoz verir, təsvir edir, təhlil edir var idi məndim. Deməli, proqnoz verir, idarə edir, təsvir edir. Sonra izah edir. İzah edir, bəli. Düzdür. Yeni obyektləri bir də layihələşdirir. Bəli, bəli. Aha, Vəfa xanım desin görək coğrafiyanın tədqiqat metodları hansı qruplara bölünür və hansılardır? Aha, ənənəvi var, müasir var, ənənəviyə aiddir tarixi, kartografi, çöl tədqiqatı, yəni ekspedisiya, bir də müqayisə, bunlar aiddir ənənəviyə. Stop. Müasirləri Yecanə xanım deyəcək, amma mənim sizə buradan sualım var. Xristofor Kolumb Amerika qitəsində getdi, qayıtdı, hansı metoddan istifadə elədi? Ekspedisiya deyil mi? Çöl tədqiqatları ekspedisiya. Aha, Vəfa xanım deyin görək bəs, məsələn, Qafqaz dağlarındakı tarixi dövr ərzində baş verən dəyişikliklər, hansı metod? Tarixi metod olar. Aha, bəs xəritələrin hazırlanması? Kartografik. Venn diaqramından istifadə ediriksə? Müqayisə. Yecanə xanım coğrafiyanın müasir metodlarını sayın. Aerokosmik, coğrafi proqnozlaşdırma, coğrafi modelləşdirmə, geoinformasiya metodu. Bir dənə qaldı mən. Riyazi statistik. Bəli, riyazi. Aha, Venn diaqramı ilə müqayisə idi, onu bayaq dedik. Yox, kartografik tarixi, çöl tədqiqatları, ekspedisiya bir də nə idi orada? Müqayisə. Yox, kartografik tarixi. Kartografik idi, tarixi idi, çöl tədqiqatları idi, hə də düzdür, müqayisəni demişik. Yaxşı, tutaq ki, Nizat müəllim yerin daxili quruluşu dərsini keçir və məktəbə alma aparır. Almanı bölür iki hissəyə, tumlu hissə nüvə olur, yeməli hissə mantiya olur, qabıq hissədə yer qabıq olur. Nizat müəllim hansı metoddan istifadə edir? Coğrafi modelləşdirmə. Azərbaycan Milli Hidrometeorologiya Departamentinin hidrometeoroloji proqnozlar bürosundan verilən məlumata görə sabah Azərbaycan ərazisində yağış yağacaq. Coğrafi proqnozlaşdırma. Aferin. Aferin. Yaxşı, Vəfa xanım coğrafiyanın neçə sahəsi olduğunu desin. Coğrafiya neçə sahəyə bölünür? Fiziki coğrafiya, iqtisadi və sosial. Zəhmət olmasa fiziki coğrafiyanın ənənəvi müasir sahələri sizdə. Aha, deməli ənənəvi sahələrə aiddir. Deməli, yerşünaslıqdır, geomorfologiyadır, hidrologiyadır. Paleocoğrafiyadır, kartografiyadır, deməli, vardır orada başqa, deməli, yerşünaslıqdır, meteorologiyadır, okeanologiyadır. Və s. Yormayın özü, və s. Yeni sahələrə də aiddir, aha, yeni sahələrə aiddir, landşaftşünaslıqdır, sonra cistdir, riyazidir, bir də ekolojidir. Aha, super. Təbiətli insan arasındakı əlaqəni qoruyur, sabitliyi qoruyur. İnsanla ətraf mühit arasındakı. Ekoloji. Ay, sağ olun. Tamamilə doğrudur. Yaxşı. Gəldik. Yecanə müəllimə desin qısa coğrafiyanın ənənəvi yeni sahələri. Ənənəvi sahələri sənaye, kənd təsərrüfatı, nəqliyyat və əhali coğrafiyası. Yeni sahələri tibbi coğrafiya, şəhər planlaşdırılması, ərazi planlaşdırılması, ciz, siyasi və rekreasiya. Aha. Sosial coğrafiyanı deməcəsiz, hansına aiddir? Bəli, sosial yeni sahəsidir. İnsan sağlamlığının qorunması vacibdir. Tibbi coğrafiya. İnsanlara göstərən sosial mədəni məişət xidmətlərinin yüksəldilməsinə xidmət edir. Azərbaycan bilir ki, palçıq vulkanları ilə zəngindir. Palçıq vulkanlarının hansı sahə öyrənir? Almanya Federal Hökumətinin təşəbbüsü ilə Qafqaz proqramı layihəsində yaradılan Samur Yalama Milli Parkını? Rekreasiya. Super hər ikinizə. CİS anlayışını Vəfa xanım elmə kim gətirmişdi? Roger Tomlinson, o da 1963-cü. Tamamilə doğrudur. Birdən Vəfa xanım son sual sizə, sonra nöqtə qoyuruq. Deyin görə, ümumdünya hava xidmətləri hansı şəhərlərdə, mərkəzlər hansı şəhərlərdədir? Ayda, onu unutdum. Yecanə xanım sizə kömək eləsin. Bəli. Melbourne, Moskva, bir də Washington. Melbourne hansı ölkədədir?
Bilmirəm hocam. Avustraliyada. Avropa. Avustraliyada. Avropa. Washington hansı ölkədədir? ABŞ-da. Avusturya. Moskvadakı Bəli. təbii ki Rusiyadadır. Bəli. Təşəkkür edirəm xanımlar, təşəkkür edirəm. Çox sağ Teşekkür olun. ederim.